الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين أما بعد cənnətə girməyin və hidayətdə qalmağın ən önəmli səbəbi Peyğəmbər sallallahu aleyhi və səlləmə itaat etməkdir. Cənnətə girməyin və hidayət yolunda, doğru yolda bir insanın qalmasının ən böyük səbəbi Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini həyat tətbiqatında icra eləməsidir. Peyğəmbər s.ə.v-in sünnəsi insanı cənnət yoluna yönəltir və ta cənnətə girənə kimi. Və həmçinin insanı getdiyi yolda sabit saxlayır. Baxın, insan yolda gedərkən, haqq yolunda gedərkən, əgər sünnəyə müxalif olsa, büdrəyər. Sünnəyə müxalif olsa, haqq yolundan azar və cəhənnəmə aparan yollara girər. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün bir xət çəkir, düz xət çəkir. Sonra bu xətin yanından başqa yanından xətlər çəkir. Və deyir ki, bu xətlərin içindən cənnətə aparan sadəcə bu yoldur. O biri yolların hamısı insanları cəhənnəmə dəvət eləyir. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bildirir ki, o yolların hərəsinin başının üstündə Cəhənnəmə dəvət eləyən şəxslər var. Şeytanlar var, şeytan cildində olan insanlar var. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayəni oxuyur. وَاَنَّ هَذَا صِرَاطِي مُسْتَقِيمًا فَاتَّبِعُوهُ وَلَا تَتَّبِعُوا السُّبُلَ فَتَفَرَّقَ بِكُمْ عَنْ سَبِيلِ Budur mənim düz yolum, o yolla gedin, başqa yollara ayrılmayın, zəlalətə. Nəyin yer insan? Zəlalətə gedər, əgər başqa yollara ayrılsa. Allah Azza və Cəllə həmçinin insanın doğru yolda getməsinin sonuna qədər əsas səbəbinin Peyğəmbər s.ə.v-in sünnəsi olduğunu Quran-ı Kərimdə Allah xatırladır. Ona görə baxın bidət əhlinə. Düz yolda gedə bilmirlər, qardaşlar. Bir gün namaz qılır, Bir gün gedir zina eləyir. Bir gün gedir həc eləyir, o bir gün gedir fahişəli eləyir. O bir gün Quran oxuyur, onun arxası ilə gedir, məsələn, musiqi dinləyir. Bir gün baxırsan, imanı artır, məsciddə əl açır, dua eləyir, Allaha yalvarır. O bir gün gedir narkoman, nə işə ilə və yaxud da uyuşturucu maddələr işlədir. Baxırsan, sabit qala bilmirlər. Və yaxud da bugün baxırsan, məscidə gəlir, sabah məscidi tərk eləyir, gedir qumar oynayanların başının üstündə durur. Bu, bir insanın düz yolda gedə bilməməsinin səbəbi Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi yola getməməsidir. Sünnə insanı zəlalətdən, büdürəməkdən, azmaqdan və pis yollara düşməkdən qoruyur. Allah Quran-ı Kərimdə buyurur. وَاِنْ تُطِعُوهُ تَحْتَدُ Şərtə baxın. Nəyə baxın? Şərtə baxın. وَاِنْ تُطِعُوهُ Təhtədu. Əgər siz Peyğəmbərə sallallahu aleyhi və səlləmə itaət etsəniz, hidayət olunacaqsınız. İtaət etsən, nə olacaqsan? Hidayət olunacaqsan. Allah şərt qoyur. Deməli, hidayətdə qalmağın şərti nədir? Hidayətdə qalmağın şərti itaətdir. Məsələ, mən sənə deyirəm ki, əgər sən bizə gəlsən, Əgər sən bizə gəlsən, mən sənə, məsələ, baxalı bir ətir hədiyə edəcəm. Əgər sən bizə gəlsən, mən sənə baxalı bir ətir hədiyə edəcəm. Mənası nədir bunun? Gəlməsən, hədiyə etməyəcəm. Yəni, sən gəlməsən, nail olmayacaqsan hədiyə. Şərt cavab buna deyirlər. Allah Azza və Cəllə buyurur ki, əgər siz itaət etsəniz, doğru yolda qalacaqsınız. Deməli, itaət etməsəniz, Peyğəmbər s.ə.və onun sünnəsi ilə getməsəniz nə olacaq? Hidayətdə qalmayacaqsınız. Bugün ona görə, qardaşlar,
bir insanın gək azdığını, gək dürüstlüyünü gördünüzsə, bilin bu insan azdığı vaxtı, harama girdiyi vaxtı, sünnədən qırağa çıxdığı vaxtıdır. Çünki insan həm həyatını sünnə ilə düzənləsin, həm bir insan günahları, xataları yol versin, bu mümkün deyil. Hər bir xatanın, hər bir günahın, hər bir cinayətin, hər bir haqsızlığın səbəbi Peyğəmbər s.ə.v. sünnəsindən kənara çıxmaqdadır. Hər şeydir. Peyğəmbər s.ə.v. sünnəsi hər şeyə şamildir. Libasımızdan tutmuş, ibadətimizdən tutmuş, ailədən tutmuş, qadın tərbiyəsi, övlad tərbiyəsi, haqq hüquqlar, bütün dini və dünyavi nə məsələlər varsa, onların çözümünün hamısı Rasulullah sallallahu aleyhi və sələmin gətirdiyi sünnəsində və şəriətdədir. Ona görə, qardaşlar, əhl-i sünnənin özəlliyi başqa firqələrdən əsas özəlliyi odur ki, əhl-i sünnə sünnədən möhkəm yapışır. Əhl-i sünnə sünnədən nə inir, qardaşlar? Möhkəm yapışır və həyatlarını onunla düzənləməyə çalışırlar. Amma əhlil bidə nəfsini ortaya qoyur, nə ona sərf eləyir, o şeydə dini götürür. Hansı şeydə ona sərf eləmir, başlayır fırlamağa, rədd eləməyə, qəbul etməməyə və onun cəzası olaraq da Allah onu hidayətdən uzaqlaşdırır. Bir gün Abdullah ibn Omar radiyallahu anhümə Peyğəmbər s.ə.v-in ikinci xəlifəsinin oğlu və sahabələrin alimlərindən sayılan, ən çox hədis rivayət edən sahabələrdən biri Abdullah ibn Omar radiyallahu anhü gedərkən yolda soyuq aylarda, bax indi qış aylarındayıq. Yanvarın bugün neçəsiz qardaşlar? Yanvarın 6-sı 2018-ci il. Qış soyuq vaxtı gedərkən yolda birdən köynəyinin düymələrini açır. Biz nə edirik? Baxın, başımda papaq, əynimdə geymə. Hələm kurtqanı da soyunmuşam. Soyuqdur, üşümüyək deyə geyinmişik. Üşünən bir vaxtı yolda gedərkən düymələrini açır döşünün. Hamı təəccüblənir. Cəmat isti geyinir, cəmat döşünü örtür. Sən niyə sinən açırsan? Deyir, çünki Peyğəmbər s.ə.v. buradan keçəndə köynəyinin düyməsini açdığını görmüşdüm. Allahu akbar. Sahabələrin itaətinə baxın. Deyir, çünki Peyğəmbər s.ə.v. həmən buradan keçəndə baxdım ki, köynəyinin düyməsini açır. Mən də bu da düyməmi açmaq istədim. O qədər itaət eləyirdim. Peyğəmbər s.ə.v. minbərdə xütbə verərkən bir nəfər içəri girir və ona Peyğəmbər s.ə.v. otur yerində deyir. Yəni, cəmaatın boğazını basa-basa gəlib qabaqda oturma. İçəri girdin, harada yer var, otur orada, otur. O zamanda məscidin yanından keçən başqa bir sahabə, çöldən keçən bir sahabə, otur kəlməsini işdən bir yerdə oturur. Və qalıxmır yerindən. Deyirlər, Peyğəmbər s.ə.v. sənə demədi. İçərdə birinə dedi. Sadəcə səsi çölə kimi çıxdı. Deyir, mən qorxdum ki, birdən axtarana kimi ki, mağam deyir, başqasına mı deyir? Qorxdum ki, bu axtarmağım Peyğəmbərə birdən itaətsizlik olar. Sorğulamaq yox idi Peyğəmbər s.ə.v. əmrini. Əmr elədisə, sahabələr yerinə yetirirlərdi. İtaət budur, qardaşlar. Ona görə sahabələr sabit idi. Ona görə sahabələr haqq yoldaydı. Ona görə imanları yüksək idi. Başları uca idi. Ona görə sahabələr sevilir. Baxın, 1400 il keçməyinə baxmayaraq, biz bugün sahabənin adlarını çəkdikcə içimizə fərah gelir. Onları sevirik. Görməsək də, onların səviyyəsinə çatmasaq da, onlar kimi olmağa can atırıq. Onlar kimi olmağı arzulayırıq. Onlar kimi həyatımızı düzənləmək istəyirik. Çünki gerçək mənada bu həyatda qazananlar ilk növbədə Peyğəmbər s.ə.v-dən sonra sahabələri idi. Ona görə, əziz qardaşlar, əgər bu dünyada qurtuluş istəyiriksə, əgər bu dünyada qurtuluş istəyiriksə, əgər bu dünyada hidayətdə qalmaq istəyiriksə, axirət günü cənnətə daxil olmaq istəyiriksə
Peyğəmbər sallallahu aleyhi və səlləmlə, sıddıqlarla, şəhidlərlə, salihlərlə həşr olmaq istəyiriksə, mütləq Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi üzrə həyatımızı düzənləməmiz lazımdır. Allah bizə istifadələrdən etsin. Bilmədiklərimizi öyrətsin, bildiklərimizi əməl etməyi nəsib eləsin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed.